Salam deməli biz 0-dan 9-a qədər saymanın proqramını yığacağıq. 0-dan 9-a qədər saymanın proqramını yığmaqdan ötürü biz indi göstərdiyim ardıcıllıqla elementləri FBD-dən aşağıda göstərilmiş girişlərdən daxil etməliyik. Birinci giriş qoymalıyıq. Bu diskret girişdir. İkinci çıxış qoymalıyıq və bu çıxışların sayı 15 olmalıdır. Niyə? Çünki 15 istənilən bir rəqəmi yığmaqdan, elektron yığmaqdan ötürü bizim proqramımız 15 çıxış tələb edir ki, çıxış lampası tələb edir ki, onların üzərində göstərmək mümkündür. Bunları istədiyimiz bir rəng qoya bilərik. Mən qırmızı rəngdən istifadə etmişəm və ardıcıl 3 sağa və 5 aşağı ardıcıllığı ilə düzmüşəm. 15 lampanı düzdükdən sonra bizə lampaların sayı bildiyimiz kimi 15 və kam blokların çıxışının sayı isə 8-dir. Deməli bizə minimum 2 kam blok lazımdır. Və bu kam blokların çıxışlarını ardıcıl yuxarıda soldan sağa olaraq bizim hesablamalarımız üçün rahatlığı üçün soldan sağa olaraq yığmalıyıq. Kam blokları birləşdirdikdən sonra LI timeri lazım olacaq ki, LI timeri kam blokun əmrlərini ardıcıl olaraq 1 saniyədən 1 və yaxud bizim verdiyimiz vaxt müddətində təkrarlasın. Yəni əmrləri ardıcıllıqla yerinə yetirməyə təmin etsin. Kam blokların hər ikisinin girişini, düz girişini, yəni set girişini LI timerinin çıxışına birləşdiririk və LI timerinin girişini isə analog və diskret siqnala birləşdiririk. Beləcə bizim rəqəm sayma proqramımızın strukturu hazır olacaq. Deməli bizim rəqəmlərimiz hər biri 15 xanadan ibarət olacaq. Bu da bir kam blokun tərkibində 8 çıxış olduğuna görə, bir kam blokun 8 çıxışı olduğuna görə 15-i 8-ə bölürük. Bizə 2 ədəd kam blokun lazım olduğunu göstərir. Hər bir kam blokun girişlərini nömrələsək ardıcıllıqla 1, 2, 3, 4, 5, 6, 7, 8 və ikinci kam blokun çıxışlarını nömrələsək, burada təzədən 1, 2, 3, 4, 5, 6 və 7. Hal-hazırda 15 ədəd xanamız doldu. Bu isə istənilən 0-dan 9-a qədər rəqəmin alınmasına bizə kömək edir, imkan yaradır. İkinci növbədə biz bu xanaları bir-birindən ayıraq ki, bu birinci, yuxarıdakı hissə birinci kam blok, aşağıdakı hissə isə ikinci kam blokun çıxışlarına birləşəcək. Deməli, bizə bir rəqəminin, sıfır rəqəminin kodu lazımdır. Sıfırın kodu. Deməli, sıfırın kodunun alınması üçün bizim bu xanalarımızın ətraflarındakı kodlar lazımdır. Buradan deməli biz müəyyənləşdirə bilərik, özümüz üçün ayıra bilərik ki, birinci kam blok və ikinci kam blok hansı kodları götürəcəyik. Yazaq, deməli, birinci kam blokdan, əgər buradan işarə eləsəm, 0 bu şəkildə olmalıdır da. 0-ın xətlərinin üzərinə düşən kodları götürsək, deməli, birinci kam bloku üçün olan kodlar 1, 2, 3, 4, 6, 7. 1, 2, 3, 4, 6 və 7. Və ikinci kam bloku üçün 1, 2, 4, 5, 6, 7. 1, 2, 4, 5, 6, 7. Və keçirik bir rəqəminin koduna. Bir rəqəminin kodu. Bir rəqəminin kodu ancaq bu istiqamətdə düşən kodları götürəcək. Deməli, birinci kam blok 3, 6. İkinci kam blok 1, 4, 7. İkinin kodu. İki bu şəkildə alındığı üçün üzərinə düşən kodları
götürürü. Birinci kan bloka 1, 2, 3, 6, 7 seçeceğiz. 1, 2, 3, 6, 7 seçeceğiz. Ve ikinci kan bloka düşür. Bu şekilde olarsa 1, 2, 5, 6, 7. 1, 2, 5, 6, 7. Beləliklə bütün kodları tapırıq. 3, 4, 5, 6, 7, 8 və nəhayət 9-un kodunu da tapdıq. Bu kodları hər birini ayırmışıq. Birinci kan blok və ikinci kan bloka düşən kodlar. Onu da deməli birinci kan blokun kodlarını birinci kan blokda 10 ədəd əməliyyat olacaq. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 ədəd əməliyyat olacaq. Göstərdiyimiz alqoritmləri indi kan blokun daxilinə yerləşdirdikdə hər iki kan blokda 10 ədəd bir pozisiya seçməliyik. Onun üçün də burada yuxarıda göstərilən xanada 10 yazmalıyıq. 10 yazdığımız şəkildə avtomatik olaraq 10'a, 10 da daxil olmaqla pozisiyaları bizə proqram verəcək. İkinci kan blokda da bu prosesi yerinə yetirək. Və birinci kan blokda bizim yazdığımız deməli, sıfırın kodunu daxil etsək 1, 2, 3, 4, 6, 7 S1, S2, S3, S4, S6 və S7. Sonra birim kodunu daxil etsək birinci kan blokda 3, 6, S3, S6 2'nin kodu 1, 2, 3, 6, 7, 8 S1, S2, S3, S6, S7, S8. Burada göstərilən ardıcılıqlar isə bizə pozisiyaların sayını göstərir. Deməli, mən birinci pozisiyada 0-ın kodu, ikinci pozisiyada 1-in, üçüncü pozisiyada 2-nin, 4-də 3-ün, 5-də 4-ün, 6-da 5, 7-də 6, 8-də 7, 9-da 8, 10-da isə 9-un kodu yerləşəcək 10-cu pozisiyada. Bu ardıcılıqlarla kodları tamamlasaq və ikinci kan blokda da ikinci kan blokun kodlarını, yəni 0-ın kodunu 1-də, 0-ın kodu 1, 2, 4, 5, 6, 7, 1, 2, 4, 5, 6, 7. Bu ardıcılıqla 1, 2, 3, 4, 5, 6, 7, 8, 9-un da kodunu daxil etsək. İkinci hissə isə edit tamirinin daxilinə baxırıq. Edit tamirinin daxilində edit hissəsinin funksiyasını seçirik. Burada yəni ilkin siqnalla birlikdə siqnal deməli çıxışda siqnal alınacaq. Və burada biz cycle bölməsindən S seçirik. Müddəti də 1 saniyə seçirik. Və simulation run etdikdə isə gördüyümüz kimi 0 vəziyyətində 0 alınır. 1 2 3 4 5 6 7 8 9 və yenidən 1-ə qayıdı, 0-a qayıdacaq, 0-dan yenidən davam edəcək. Bu bizim 0-dan 9-a qədər rəqəmlərini alan proqramımızdır.